yerden sonra bu niskele bir son koyduk. Çok şükür Allah'a, çok şükür. Qarabağın tacı, Azərbaycanın tacı, Azərbaycanın mədəniyyət beşiyi Şuşaya gedirik. Gedirik təzdən tikməyə, təzdən yaşamağa, təzdən doğulmağa. Ənvər dayı göz yaşlarını saxlaya bilmədi və xəbər çıxar çıxmaz göz yaşlarına boğuldu. Eləcə də burada dayanan bu qələbəni qeyd edən bütün sakinlər göz yaşlarına boğuldular. Çox dəyərli anları yaşayırıq, çox həssas anları yaşayırıq. Eşq olsun Azərbaycan ordusuna, eşq olsun Ali Baş Komandanımıza. Azərbaycan, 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 Azərbaycan.